Bu da Kazım'ın yanından hem məscidimizin görüntüsü, Gülahlı məscidinin, kənd tərəfindəki məscidinin. Buradakı evlərin də əksəriyyətini dağıdıblar. Bu məscidin ətrafındakı evlərin hamısını dağıdıblar demək olar ki. Bir dənə bax bu ev salamatdır. İndi bunu da özü tapacaq yəni kimsə. Bu da bizim istiqəyimiz, nə bilim. Belə görürsünüz də. Düz Əbdülün yerində də bizim əskərlərimizin dururlar. İnşallah bu təkidi də buradan köçürdəcəklər yaxın vaxtlarda. Elə deydilər indi. Sağ olun. Alay. Bu məhəllənə girirəm. Girmişəm daha doğrusu. Qonşuların məhəllənin bacanı. Burada cəmi qalan bax elə yönlü məhəllələrdən nağdı elə bir sənkir. Bax, bax deyə. Bax budur. Yəni bir də bu deyə budur. Bilmirəm indi. Bir də o yüzden. İndi hansı sənki bilmirəm dəqiq. Amma elə o deyə. Səndən. Amma evin içinə girə bilmərəm. Çünki buradan hələ 3 gün bundan qabaq çıxıb verməli. Bilmirəm. Bəlkə nəsə quruf qoşub. Nə edib bilmirəm. Çünki uşaqlar gedib mən burada təkəmiyyə. Nəsə başıma bir iş gəlsə tapa da bilən olmayacaq. Ona görə ehtiyatı əldən vermək lazımdır. Amma qapında laf belə bir palta yuva maşında var. Budur. Xeyir olsun. Can sağlığına işlədərsən. Amma alay, bax, bu deyirəm. Ma bir dənə quyu qazmağa boşdursan. Bax, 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 bax. Qəşək armudun, əriyin, narın, hər bir ağacın var. Hər bir ağacın. Erməni saxlayırsan ikiləri. Qalan hamısı məhv olub. Gedirəm, oradan da uşaqlar gözləyir. Su içəm, gedəm. Təzədən bir də bu. 30 ildən sonra zorla tapdığım kəndi bir də tərk eləyəm. Çünki qoymurlar kəndimizin içində hərlənməyə sağa. Nə oldu? Bu Gülahlı məscididir. Bu tamam dağılmış vəziyyətdədir. Bu da bax yerimdə durum çəkeyim valla. İndi yadımdan çıxıb evlər. Bax, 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 bax. Burada evlərimiz durur. Burada evlərimiz durur. Zariyyatkam o qədər azdır ki, istəyirəm ki, hərəyə bir şey. Bir dənə bir şey biraz çəkəm. Bax, bu da hamamdır. Bu məscidimiz də belə dağılıb. Allah erməninin belin qırsın. İnşallah da biz də gəlib öz torpaqlarımızı tikib düzəldəcəyik. Hörmətli Gülahlı cəmaatımız. Bax, burada görürsünüz ki, heç nə qalmayıb. Gedir. Hadi gel gel su iç. Yalan Xaloğlu. 30 yıldan sonra bundan gel su içir. Şükür Allah. Çok sağ ol. Çok sağ ol. İç, sen de iç. Bu öyle sen de çekeyim. Düş tarihe.